Muzeydə 2-ci Dünya Müharibəsinin iştirakçısı, partizan, Fransa Müqavimət Hərəkatının görkəmli nümayəndəsi Əhmədiyyə Cəbrayılovun keçdiyi şərəfli döyüş yolunu əks etdirən qiymətli əşyalar qorunur. Ancaq 300-dən çox fotoşəkil, 20-yə yaxın videolent və qəhrəmanın döyüşdüyü illərdəki orden və medalların saxlandığı muzeyə indiyə dək rəsmi status verilməyib. Qəhrəmanın oğlu Cavanşir Cəbrayılov deyir ki, bu məsələ ilə bağlı dəfələrlə aidiyyatı orqanlara rəsmi müraciət edib, ancaq hələlik heç bir nəticə hasil olmayıb. Mən dəfələrlə çox yerə məktub yazmışam, turizm nazirinə yazmışam, icra hakimlərinə müraciət eləmişəm, Şəki icra turizm mədəniyyət şöbəsinə müraciət eləmişəm. Mən bugünkü gündə xahiş edirəm ki, yəni bu dövlətdən muzeyə, muzey statusu verilsin. Ona görə ki, hər yerdən gələnlər var, gənclər var, məktəb gəlir, soldatlar gəlir, əsgərlərimiz gəlir, baxırlar, deyirlər ki, yəni bugün vətənpərvərlik ruhunda tərbiyə ocağı sayılır. Ona görə də istəyirəm ki, bunu yaşadan onlara göstərəm. Əslində həm Şəki Şəhər İcra Hakimiyyətindən, həm də Mədəniyyət və Turizm Nazirliyindən rəsmi cavab da alıb. Şəki Şəhər İcra Hakimiyyətinin cavab məktubunda deyilir ki, tikili və orada saxlanılan fond əşyaları təmənnasız olaraq notariat qaydada təhvil verilərsə, həmin muzey Şəki Tarix və Diyarşünaslıq Muzeyinin filialı kimi fəaliyyət göstərə bilər. Ancaq qəhrəmanın oğlu bununla razılaşmaq istəmir, çünki onun da özünə məxsus arqumentləri var. Onun qolunda olan saatı müəyyən şəkildə mən o muzeyə təqdim etmişdim. Və o muzeydə bugünkü gündə olar yoxdur. Mən 42-ci ildən bu vaxta kimi olan sənədləri mən ora təhvil verə bilmərəm. Ona görə də adlı muzey yaratmışam. Həmin muzeydə olan sənədlər heç cürə tarixi diyarşınasın muzeyinə sığmaz. Mədəniyyət və Turizm Nazirliyindən gələn cavab məktubunda isə bildirilib ki, hazırda Əhmədiyyə Cəbrayılovun ev muzeyi ictimai əsaslarla fəaliyyət göstərir. Ancaq bu muzeyə ştat vahidinin verilməsi nazirliyin imkanı xaricindədir. Bu məsələ ilə bağlı Mədəniyyət və Turizm Nazirliyi ilə əlaqə saxladıq. Nazirliyin mətbuat katibi İntiqam Hümbətov bildirdi ki, hər hansı bir muzeyə status verilməsi Mədəniyyət və Turizm Nazirliyinin ixtiyarında deyil. Bu işə birbaşa Nazirlər Kabineti nəzarət edir. Əgər Nazirlər Kabinetinə rəsmi məktubla müraciət olunsa, yəqin məsələ yaxın müddətdə öz müsbət tapar.